Sosial şəbəkələrdə bəzi turizm şirkətlərinin Bakı-Şuşa istiqamətində turlar təşkil etməsi ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti araşdırma aparıb. Qurumdan verilən xəbərə görə, aprelin 26-sında Şuşa və Ağdam istiqamətində müntəzəm avtobus reyslərinə may ayı üzrə biletlər satışa çıxarılandan sonra bir neçə şəxs, Əhmədbəyli Şuşa Əhmədbəyli reisinə müxtəlif şəxslərin adına müxtəlif tarixlərə, lakin qrup şəklində biletlər alıb. Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən araştırma aparılmışdır. Məlum olmuşdur ki, Bakıdan Şuşa və Ağdam şəhərləri istiqamətində olan müntəzəm avtobus marşrutlarına biletlərin satışı ilə bağlı aprel ayının 26-sında elan verilirkən bir qrup şəxs tərəfindən, bir neçə şəxs tərəfindən müxtəlif qrup halında müxtəlif vətəndaşların adına biletlərin alınması aşkar olmuşdur. Həmin şəxslər e varada əlaqə məlumatları əldə edilmiş və o şəxslər e, dövlət avtomobil nəqliyyat xidmətinə dəvət edilmişdir. E, onlara e, ciddi irad bildirilmişdir. Onlar e, etiraf etmişlər ki, e, sosial şəbəkələrdə şura tur təşkil etmək adı altında elan yerləşdirmişlər və vətəndaşlardan şəxsiyyət vəsiqələrinin surətini alaraq e, onların əvəzinə sistemə daxil olaraq bilet almışlar. Çox ciddi şəkildə onlara xəbərdarlıq edilmişdir bu fəaliyyətin dayandırılması ilə bağlı və həmin elanlar o şirkətlərin sosial şəbəkə hesablarından silinmişdir. Məlumatda həmçinin deyilir ki, biletləri kimlərinsə alması və daha sonra digər şəxslərə satması və ya ötürməsi mümkün deyil. Bildiyiniz kimi, yolumuzqarabaga.az portalı müxtəlif dövlət orqanlarının informasiya sistemlərinə inteqrasiya edilib və onlara bilet alınarkən real vaxt rejimində eyni zamanda işğaldan azad olmuş ərazilərə daxil olmaları üçün icazə də verilmiş olur. Bir də həvətləşçilarımıza ə e, bildirmək istəyirik və tövsiyə edirik ki, biletləri özləri alsınlar və e, biletlər yolumuzqarabagun.az saytı üzərindən müəyyən olmuş tarixlərlə satılır. Vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidirlər. Hər bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Biletlər alındıqdan sonra başqa şəxsə transfer edilməsi mümkün deyil. Onda qeyd edək ki, bilet sistemi müvafiq dövlət orqanlarının informasiya sistemləri ilə inteqrasiya edilib və sərhədlərinə biletlə birlikdə işğaldan azad olunmuş ərazilərə giriş icazəsi də verilir. Bu icazə yalnız bilet almış şəxs üçün keçərlidir və ötürülməsi mümkün deyil. Dövlət Avtomobil Nəqliyyatı Xidməti vətəndaşlara tövsiyə edir ki, belə elanları ciddi qəbul etməsinlər. Öz sənədlərini elanlarda gördükləri əlaqə vasitələrinə göndərməsinlər və biletlərin alınmasını heç kimə əlavə vəsait ödəmədən özləri həyata keçirsinlər.